Salam, hər vaxtınız xeyirli olsun. Mən bugün düşbərə hazırlayıram. Deməli belə, xəmir burada məndə 5 stəkan xrustal stəkanla undur, 1 ədəd yumurtadır, biraz hardasa 1-2 xörək qaşığı bitki yağıdır və ilıq suyla yoğurmuşam. Baxın xəmirin necə, yəni çox boş da xəmir deyil. Bir yarım saat qalır, xəmir özünə gəlir. Sonra isə kündəliyirəm. Bir 15 dəqiqədə kündədə qalır, sonra isə yayıram. Burada isə yağlı qoyun ətimdir. Xəmrimi nazik yaydım, doğradım. Biz çox xırda sevmirik düşbərənini, çünki yiyəndə içində ən azından ət bilinməlidir ki, nə yiyirsən, nə yox. Balaca, necə deyim, bükülmün nə mənası var içində bir damcı ət olmağının. Mən bükülmə qaydasını göstərəcəm. Yəni, mən bu cür bükürəm. Bilmirəm nə dərəcədə görsənir. Birini də göstərirəm. Baxın, üstünə gətirirəm. Bunu da bunun üstünə, bunu da belə. Bu bir cür adam var. Bu cür bükür. Üç günc. Və bunu belə üst üstə gətirir. Bu cür üç günc. Adam var. Belə deyək, bu cür bükür. İkisini birləşdirir. Bunu gətirir üstünə. Bu cür. Belə. Artıq biz bükmüşük. Bükmüşük artıq. Burada da kənarda da bükülmüşləri var. Demək, 5 gündə mənim düşbərəm çıxdı və yağlı sümükləri qaynatmışam. Sümüğün bulyonunda mən hazırlayacağım. İnşallah. Bulyonu qaynatmışam. Yağlı sümüklərin bulyonu idi. Özdə qatı bulyondu. İndi bunu süzəcəm və düşbərəni bu bulyonda pişirəcəm. Bulyonum qaynadı. Mən biraz bura sarı kök əlavə elədim və düşbərələri əlavə elədim. Burada 5 gündə düşbərə var. Bir daha xatırlatmaq istəyirəm. Bunun xəmirinə 5 stəkan un, 1 ədəd yumurta, 2 xörək qaşığı bitki yağı, duz və ilıq su ilə yoğurmuşam. Yarım saat dincəlib kündələrə 5 gündə ayırmışam. Yenə yarım saat dincəlib, sonra isə bükmüşəm. Yenə deyirəm, biz xırda düşbərə sevmirik. Ən azından yiyəndə heç olmasa adam hiss etsin ki, ağzında ət tamı var, belə deyək. Burada da ki, sümüğün bulyonu da qaynatmışam. Axşamdan hazır bulyon. Düzdür, bulyon qatı olduğuna görə mən biraz su əlavə elədim və sarı kök əlavə elədim. Bizdə sevmirlər tək sarı köklə və bildiyimizə görə düşbəriyə heç vaxt yağ soğan vurmurlar. Baxın, maşallah heç biri dağılmır. Çünki tərkibində xəmirin yumurta var. Ona görə də heç biri dağılmır. Var ki, düşbərəni pişirirlər. Ət bir yana gedir, xəmir bir yana gedir. Amma heç biri dağılmır. İndi mən bura əlavə edəcəm. Bir daha deyirəm, hazırladığım tamatdır, bir də yağdır. Tamatla yağı bir yerdə qovurmuşam. Düşbəriyə yağ soğan qatmırlar. Yəni, əsl bakılılar düşbərəyə yağ soğan qatmırlar. Ya sarı köklə edirlər, ya yay vaxtı pomidorla yağı qovururlar, ya tamatla yağı qovururlar, ya da zəfəran atırlar. Biz sevmədiyimizə görə, ağ, sarı köklü, belə deyək, adi sevmədiyimizə görə mən bura əlavə edəcəm yağda qovurduğum tamatı. Düşbərələr artıq hazırdır, bişiblər. Mən həyətimizdə yaşıl nanə var, ondan dərdim doğradım, yaşıl nanə. Kimi quru nanə, kimi başqa göyərtilər qatır, amma nanə ilə daha gözəl olur. Göz haqqınızı halal edin. Rəbbim hər kəsin bərəkətli ruzusunu yetirsin bizim də. Allah Taala hər birimizin evimizdə, ocağımızda, qazanımızı qaynar etsin. Ən önəmlisi, həyat yoldaşlarımıza Allah can sağlığı versin. Heç bir evi, ailəni həyat yoldaşsız etməsin. Allah atalarımıza, qardaşlarımıza, həyat yoldaşlarımıza can sağlığı versin. Qaynatalarımıza, qayınlarımıza Allah da Allah can sağlığı versin. Qəribdə olan bütün millətimi, qəribçilik çəkən bütün millətimi Allah da Allah qorusun. Allah Taala hərbiçilərimizi, əskərlərimizi qorusun. Allah Taala neftçilərimizi qorusun. Bizim atamız da neftçidir, dənizdədir hal-hazırda. Artıq 2 aydır ki dənizdədir. Allah Taala qorusun. Allah Taala polislərimizi, həkimlərimizi qorusun. Rəbbim bütün bəndələrinə can sağlığı versin. Heç kəsi ruzu ilə, can sağlığı ilə imtahana çəkməsin.
Yaxında olan kimsə varsa, karantindən qoxmursa gəlib qonağımız ola bilər. Göz haqqınızı halal edin. Nahar edən hər kəsə nuş olsun. Amin. Əgər bəyəndinizsə, baxdıqdan sonra videonu like edib, şərh bölümünə fikirlərinizi yazaraq mənimlə bölüşməyi və yeni-yeni videolardan xəbərdar olmaq üçün YouTube kanalıma abunə olmağı unutmayın.